Yaxın bir ay və ya ay yarımdan sonra Pirallahı qəsəbəsində yaşayan bütün məcburi köçkünlər müasir mənzillərlə təmin ediləcək. Bu sözləri qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayev jurnalistlərə açıqlamasında deyib. Qaçqın.com sədri paytaxtın bir sıra rayonlarında yaşayan məcburi köçkünlərin mənzil şəraiti ilə bağlı yaxın zamanda addımlar atılacağını bildirib. Bir il yarımdan sonra Bakının bir neçə rayonundakı bütün məcburi köçkünlər müasir şəraitli mənzillərə köçürüləcəklər. Ali rəhbərliyin bir sıra məsələlərlə bağlı tapşırıqları da var. Onların da həlli yaxın zamanlarda gözlənilir. Rızayev qəzalı binalarda yaşayan məcburi köçkünlərin problemlərinin həlli istiqamətində iş aparıldığını deyib. Məcburi köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılması problemlərin həlli ilə bağlı Ölkə Prezidenti İlham Əliyev tərəfindən böyük dəstək var. Eyni zamanda bu məsələ 1-ci Vitse Prezident Mehriban Əliyevanın gündəlik nəzarətindədir. Komitə verilən tapşırıqlara uyğun olaraq fəaliyyət göstərir deyə sədr bildirib. Mənbə publika.az saytından.